Abbas özünü bu yerdə Əlqəmə çayına yetirdi. Abbasla çox yaxın dost idiniz? Mənlə Abbasın yeni yetməliyi bir yerdə keçib. Siffeyində bir-birimizlə məşq eləyərdik. Bir çadırda yatar və gecə yarısına qədər xəyallar qurardıq. Abbas arzu eləyərdi ki, kaş əlinin Zülfüqarının varisi ola biləcək qədər qüvvətli olsun. O əlinin tənhalığını bütün vücudu ilə hiss eləmişdi. Elə bir zirviyə çatmaq istəyirdi ki, əlinin yanında duran zaman əli desin ki, daha qoşuna ehtiyacım yoxdur. Abbas mənim üçün bir qoşuna bərabərdir. Həmin vaxtlar uşaq olduğumuz üçün bizə əhəmiyyət verməzdilər. Abbas buna görə çox narahat olurdu. Nəhayət bir gün dözməyib, atam Malikin qarşısında dayanaraq iki ayağını bir başmağa qoyub dedi. Ey Malik, bugün məni döyüşə aparmalısan. Atam güldü. Abbas aslan kimi nərə çəkərək dedi. Ey Malik, elə bilirsən döyüşdə səndən zəifəm? Səndən yarışmağa hazıram. Əgər qalib gəlsən, məni də özündən apar. Atam yenə güldü. Abbas qışqırdı. Malik, mən ciddiyim, amma sən elə hey gülürsən. Atam gülməyi saxlayıb dedi. Abbascan, sənin yaxşı döyüşdüyünü bilirəm. Amma sən Bəni Haşimin ayısan. Sən qalmalı və Siffeynin qaranlıq gecələrini işıqlandırmalısan. Abbas bu sözləri eşitdiyidə sakitləşdi. Deyilənlərə görə, Abbas Əlqəməyə çatarkən bərk susuz olsa da, amma su içmədi. Bir gecə Abbas pərişan və tərsu içində yuxudan qalxaraq əllərinə və mənə baxdı. Yuxu gördünmü, soruşdum. Başını yellədi. Soruşdum, nə yuxu görmüsən? Güclə nəfəs alala cavab verdi. İbrahim, yuxuda gördüm ki, əllərim yoxdur, onları itirmişəm. Əllərimi axtarmağa başlamaq istədikdə, qəflətən dimdiyində əllərimi tutmuş kərkəz quşuna bənzər bir quş gördüm. Əllərimi yemək istəyir. Mənsə daşla onu vurmaq istəyirdim. Amma daş götürməyə əlimin olmadığını gördüm. Onda mən qışqırdım. Ey leş yiyən, əllərimi yemə. O əllər mənimdir. Kərkəs dinləyərək söylədi. Abbas, bu əlləri neynəyəcəksən? Sənin o cür gözəl iki qanadın var. Mənsə acımışam. Və qanadlarım da sınıb. Sənin əllərinlə doyacam. Sənsə iki gözəl qanadınla uçub səmada səyahət elə. Abbasın əlinin kəsildiyini eşitdiyidə, həmin gecənin yuxusunun yozumunu anladım.